Ermeni hərbi ekspert Vitali Mangasaryan özünün Facebook sayfasında yazıb ki, Nikol Paşinyanın rəhbərlik etdiyi hükumət Müdafiə Nazirliyinə tabi olan 71 daşınmaz əmlakın satılmasına qərar verib. Vitali Mangasaryan vurğulayır ki, qərarın əsaslandırılmasında qeyd olunur ki, Nazirlik illərdir ki, qeyd olunan əmlakların mühafizəsi üçün gözətçinin əmək haqqı, elektrik enerjisi və s. kimi Nazirliyin büdcəsi baxımından özünü doğrultmayan xərclər çəkir. Siyahıya İrəvanda və Ermənistanın bir sıra digər bölgələrində yerləşən hərbi hissələr də daxildir. Ancaq işin gülməli tərəfi odur ki, bir ildən artıqdır ki, o, ordunun modernləşdirilməsindən peşəkar ordu deyilən ordunun yaradılmasına danışır. Lakin sonda isə məlum olur ki, hökumətin anbar mühafizəçisinə verməyə belə pulu yoxdur.